Beynəlxalq Bankın İdarə Heyətinin sabiq sədri, hazırda həbsdə olan Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva 1963-cü il iyulun 18-də anadan olub. Azərbaycan Beynəlxalq Bankının keçmiş sədri Cahangir Hacıyevlə ailə qurub və bu nikahdan bir qızı dünyaya gəlib. Hacıyevanın adı neçə illərdir dünya gündəmində korrupsiyada hallanır. Ramil Usubovun imzaladığı həbs sanksiyasında Zamirə Hacıyeva mütəşəkkil cinayətkar dəstənin üzvü olmaqda, korrupsiyada, Beynəlxalq Bankdan sənəd təqdim etmədən kredit kartı götürmək və həmin kartdan müxtəlif post terminallar və internet ödənişlər vasitəsilə ümumilikdə 18 milyon manat pul çıxarmaqda ittiham olunub. Ancaq göründüyü kimi, Cahangir Hacıyevin həyat yoldaşı hələ Beynəlxalq Bankın işi üzrə həbslərin başlamasından əvvəl ölkəni tərk edib və onun saxlanılması mümkün olmayıb. Zamirə Hacıyeva ölkəni Bakı Havalimanı vasitəsilə 15 noyabr 2014-cü ildə tərk edib və İngiltərədə həyat qurmaq üçün Böyük Britaniyada investor vizası alıb. Bakı Ağır Cinayətlər Məhkəməsi onun barəsində həbs qəti imkan tədbiri seçib və axtarış elan olunub. Hakim Turqay Hüseynovun imzaladığı qərarda qeyd olunur ki, Cinayət Məcəlləsinin 179.3.1 və 179.3.2 maddələri ilə ittiham olunan Zamirə Şirəli qızı Hacıyeva Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri vəzifəsində işləyən həyat yoldaşı Hacıyev Cahangir Feyzoğlunun bir neçə cinayətinin törədilməsi üçün bankın bir neçə filialının müdiri ilə birgə cinayət əlaqəsinə giriblər. 2009-cu ildən 2015-ci ilə qədər 18 milyon 429 min manat mənimsəyiblər. Hacıyeva küllü miqdarda mənimsəmədə təqsirli bilinərək təqsirləndirilən şəxs qismində cəlb etmə qərarı qəbul edilib. Lakin ölkədə olmadığından ona ittiham elan edilməsi mümkün olmayıb və bu səbəbdən də Nərmanov rayon məhkəməsinə təqdimat verməklə barəsində həbsli axtarış elan edilməsi haqda qərar verilməsi xahiş olunub. Qərara görə Zamirə Hacıyeva saxlanılacağı təqdirdə barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçiləcək. Hacıyevanın barəsindəki qərara diqqət etsək, maraqlı məqamlar üzə çıxır. Cahangir Hacıyev Beynəlxalq Banka rəhbərliyi etdiyi dövrdə onun ailə üzvlərinin yardan çoxu dövlətə məxsus olan bankın pullarını şəxsi vəsaiti kimi sağa-sola xərcləyib. Həmin dövrdə bankda dövləti təmsil edən Maliyyə Nazirliyinin müvafiq qurumlarının isə nə işlə məşğul olduqları bilinmir. Zamirə Hacıyeva 2018-ci ilin oktyabr ayında Böyük Britaniyanın izah edilməmiş sərvət sərəncamının şərtlərinin ilk hədəfi olan şəxs kimi tarixə düşüb. Bahalı satışları və yaşıl torbaları ilə tanınan Londonun məşhur Harrods dükanı dünyada ən böyük və ən tanınmış alış-veriş mərkəzlərindən biridir. Dükanda əsasən imkanlı, zəngin insanlar alış-veriş edirlər. Harrods'un daimi müştərilərdən biri də Zamirə Hacıyevadır. Hacıyeva 10 il ərzində Londonun məşhur dükanına günə 4000 funt sterling xərcləyib. O, böyük ödənişləri, məsələn, ziynət, ətir və saat markası olan Bucherında bir gün ərzində 150 min funt sterling xərcləyib. Şərab zirzəmisi üçün 1800 funtluq alış-veriş edib. Cartier ziynət əşyalarına 100 min funt sterling və lüks kişi geyimlərinə 20 min funt sterling pul xərcləyib. Hacıyeva alış-verişləri üçün ərinin bankının 35 ədəd kredit kartı və Harrods'un 3 ədəd mağaza kartı ilə ödəyib. Londonda 22 milyon funt sterling daşınmaz əmlakı olan Hacıyeva, əmlakin qanuni gəlirlə əldə edilməsinin mənbəyini sübut edə bilməyib və mülkləri müsadirə edilib. O, 2009-cu ildə əvvəl Britaniya Virgin adalarında əsaslanan şirkətin köməkliyi ilə Londonun tərkibində Harrods alış-veriş mərkəzinin yaxınlığındakı bir evə 11.5 milyon funt ödəyib. Ali məhkəmə dindirmələrində evin sahiblərinin Zamirə Hacıyeva və onun həyat yoldaşı Cahangir Hacıyev olduqları aşkara çıxıb. Bundan əlavə, məhkəmə işlərindən məlum olub ki, 2003-cü ildə Zamirə Hacıyevanın nəzarət etdiyi başqa bir şirkət Big Shire qraflığında Ascot kəndi yaxınlığında təmtəraqlı golf kursu və əmlakını Millwright Golf Club-ına almaq üçün 10 milyon funt xərcləyib. Rəsmi məlumatlar cütlüyün Harrods'un avtomobil parkında iki xüsusi yerə sahib olduqlarını və Zamirə Hacıyevanın 42 milyon funta Gulfstream G550 kit təyyarəsi aldığını da ortaya çıxarıb.